Və indi Allahın bu bir imtihanıdır. Azərbaycan xalqından xahiş edirəm, bu işdə bizə dəstək olsunlar. Kanalımıza müraciət edən Mirvari Ağalarov deyir ki, onun oğlu Mir İsmail gözündən Bakıda xəstəxanalardan birində əməliyyat olub. Lakin əməliyyatın düzgün edilmədiyindən gözündə şiş yaranıb. Oğlunun gözündən əməliyyat olunması isə yalnız xaricdə mümkündür. Lakin onun oğlunun gözünün əməliyyatı üçün 8000 dollar lazımdır. Çarəsiz ata üzünü Azərbaycan xalqına tutaraq onun övladına kömək edilməsini xahiş edir. Mirvali Ağalarov, Mir İsmail oğlu, Saatdır anənəsindən Bakıda yaşayıram. Oğlum Mir İsmail əməliyyat olub Bakıda. Sadəcə düzgün əməliyyat olmadığı üçün bunun əməliyyatı bir xarici ölkədədir. Yəni bunun gözündə görürsünüz, şiş yaranıb. Bu şiş tam götürülüb, o damar orada yanmalıdır. Yəni burada həmən o texnologiyalar olmadığı üçün həmən xarici ölkədə bunun əməliyyatı mümkündür. Və əməliyyatın qiyməti 8000 dollardır. Mənim də ona gücüm çatmır. 3 dənə evladım var. Buradan özümü tuturam Azərbaycan xalqına. Mən özüm xeyriyyəçi işləmişəm bir neçə insanlara, qazilərə, şəhid ailələrinə hər zaman dəstək olmuşam. Və indi Allahın bu bir imtihanıdır. Allah Taala gəldi öz evladımı belə bir xəstəliyə duçar elədi. Yəni belə bir xəstəliyə tutdu. Mən Azərbaycan xalqından xahiş edirəm, bu işdə bizə dəstək olsunlar. Bir çarəsiz ata kimi. Allah Taala heç kimi, heç bir valideyni evladını imtihan eləməsin. İnşallah ki, inanıram ki, Azərbaycan xalqı dəstək olar. Öz nömrəmi də deyirəm 055-757-5242. Bütün kanallardan xahiş edirəm ki, yəni bu video süjeti paylaşsınlar. İnşallah ki, ürəyində mərhəmət olan insanlar çoxdur. Mən görmüşəm, Azərbaycan xalqı çox mərhəmətli xalqdır. Haradasa 2000 manat, 2500 manat yığılıb. İnşallah ki, qalan pulu da ki, çox vaxtımız azdır. Bu uşaq əməliyyat olmalıdır. Bu uşağın körpəyinə xatir kimin nəyə gücü çatırsa inşallah dəstək olar, bu uşağa əməliyyat edib sağlığına qovuşdurur. Çox sağ olun.